Paşinyanın Rusiya səfəri barədə də danışaq. Çünki xüsusən də Paşinyan Ermənistanda olanda KTMT ilə bağlı, yəni KTMT-nin xoşuna gəlməyəcəyi, üzv ölkələrin xoşuna gəlməyəcəyi, xüsusən də Rusiyanın acığına gələcək ifadələr səsləndirir. Amma Rusiyada Vladimir Putinlə görüşdə tamam başqa bir ab-havada olur. Sanki bir obraz dəyişir. Paşinyan olur, başqa bir Paşinyan. Məsələ ondan ibarətdir ki, səfərin məqsədi və ya Putinlə əsas görüşü məqsədi nədən ibarət idi? Görürsən, istəyinə çata bildimi deyə bir sualla müraciət edirəm. İcazənizlə dediyiniz bir fikirə mövqeyimi bildirim, sonra sualınızı cavablandırım. Deyirsiniz ki, Rusiyada olanda tamam başqa bir Paşinyan olur. Əksinə, Rusiyada elə məhz özü olur, əsl Paşinyan olur. Həmin o qorxaq, iradəsiz, riyakar. Ermənistana gələndə özünü bəzən o qəhrəman kimi təqdim eləməyə çalışır. Məsələ nədən ibarətdir? May ayında, bu ilin əvvəllərindən başlayaraq, ABŞ-nin liderliyi ilə Qərbin üsulları Cənubi Qafqazdakı proseslərin tənzimlənməsinə daha aktiv şəkildə qoşulmağa başladı. Xüsusən də may ayının əvvəllərindən başlayaraq, ABŞ-də və Avropa İttifaqı Şurası prezidentinin vasitəçiliyi ilə görüşlərin keçirilməsi, həm xaricilər nazirləri, həm də liderlər arasında görüşlərin keçirilməsində Qərb müəyyən mənada bir addım Rusiyadan qabaqladı, irəliyə keçdi. Və bunu nəzərə alan Rusiya may ayının 25-də liderlərin Rusiyada görüşünü təşkil etdi. Çox təəssüf ki, məhz Ermənistanın destruktiv davranışının nəticəsi olaraq, pozucu fəaliyyətinin nəticəsi olaraq bu görüşdə ciddi bir nəticə əldə olunmadı. Hesab edirdik ki, biz də təhlil edirdik ki, Rusiya müəyyən bir mənada, xüsusən də təsarrufat istiqamətli, Ermənistanla Azərbaycan arasında nəqliyyat kommunikasiya ilə bağlı, Zəngəzur dəhlizi ilə bağlı müəyyən bir uğurlu gediş etməklə Qərbi üstələməyə çalışacaq, Qərbin önünə keçməyə çalışacaq və bununla da Cənubi Qafqazdakı proseslərə təsir etmək imkanlarını özümdə saxlayıram görüntüsünü yaratmağa çalışacaqdı, bunu ifadə etməyə çalışacaqdı. Bir daha təkrar edirəm, məhz Ermənistanın o yanlış yanaşmasının, həm də ona verilən Qərb ağaları tərəfindən verilən sifarişin nəticəsi olaraq bu razılaşma imzalanmadı. Bildiyimiz kimi, bir həftə sonra başnazirlərin müavinləri səviyyəsində görüşün keçirilməsi yalnız razılaşdırıldı. Bundan sonra Ermənistanın Rusiya dəvət ediləcəyi, Ermənistanın biraz kobud desək, qulağının burulacağı ilə bağlı fikirləri biz təhlil edirdik, səsləndirirdik və mən hesab edirəm ki, Soçiyə dəvət olunma əslində Avropa, Avrasiya Kongresində iştirak ilə yanaşı daha çox Ermənistanın müəyyən mənada cəzalandırmaydı. Proseslərin reallığının dərk edilməsini, bir daha ona çatdırılması məqsədi daşırırdı. Yəni, Ermənistanın məqsədindən daha çox burada Rusiyanın məqsədi var idi. Və hesab edirəm ki, ona ciddi şəkildə nail olundu. Nəyə nail olundu? Biz bunu Rusiyanın səfirinin fikrinə bir daha, öncə birinci sualda dediyiniz məsələyə bir daha qayıtmaq istəyirəm. Əslində, Rusiya səfiri vasitəsilə Rusiya tərəfi mövqə ortaya qoydu ki, bölgədə sülhün təmin olunması, bölgədə münasibətlərin tənzimlənməsinin əsas tərəfi Rusiyadır. Bunu Ermənistan unutmasın. Amma bir beynəlxalq mexanizm üzərindən Ermənistan bölgəyə Qərbi yenidən dəvət etmək istəyir. Amma bunun özü də bir absurd məsələdir. Beynəlxalq mexanizm o zaman tətbiq olunur ki, cəmiyyətlər arasında, xüsusən də ora qaytarılacaq azlığa münasibətdə bir patoloji nifrət var. Onlar qətl edilə bilər, onlara soyqırım həyata keçirilə bilər və s. Bu isə indiki halda Azərbaycanda mövcud deyil. Bunu həm də çatdırmaq istəyirlər ki, heç bir beynəlxalq mexanizm ola bilməz. Yalnız və yalnız Rusiyanın vasitəçiliyi ilə bunların nail olunacaqdır. Hesab edirəm ki, yaxın aylarda, qarşıdakı aylarda biz xüsusən təsarrufat hesablı Rusiyanın vasitəçiliyi ilə müəyyən bir gedişləri, müəyyən bir ilərləşləri şahid ola bilər.